Dövlət Gömrüyü Komitəsinin sədri, Gömrük Xidməti General Polkovniki Səfər Məddiyev Rusiya Federasiyası ilə sərhəddə yerləşən Şimal ərazi baş gömrük idarəsinin Xanoba gömrük postunda aparılan tikinti işləri ilə tanış olub. Ərazidə həyata keçirilən tikinti quraşdırma işləri ilə bağlı komitə sədrinə ətraflı məlumat verilib. Dövlət Gömrüyü Komitəsinin sədri postda gömrük rejimi zonasında, idxal-ixrac nəzarət xəttində eləcə də postun inzibati binasında tikinti işlərinin gedişatı ilə maraqlanıb, müvafiq tapşırıqların icra ziyyətini öyrənib, inşaat işlərini həyata keçirən mütəxəssislərlə söhbət edib, tapşırıq və tövsiyələrini verib. Qeyd edək ki, Xanuba Gömrük postundakı inşaat işləri Prezident İlham Əliyevin ötən ilin aprel ayında imzaladığı Sənəncəmə əsasən aparılır. İnşaat işləri başa çatdıqdan sonra gömrük postunun buraxılış qabiliyyətinin artması ilə yanaşı, ən müasir avadanlıqlarla təchiz edilməsi də nəzərdə tutulur. Bundan başqa Xanuba Gömrük postu şimal-cənub nəqliyyat dəhlizi vasitəsilə yüklərin daha sürətli daşınmasına, sərhəd keçmə proseslərinin asanlaşdırılması ölkəmizin tranzit imkanlarının genişlənməsinə xüsusilə Azərbaycan-Rusiya sərhədində yaranan növbələrin tam aradan qaldırılmasına şərait yaradacaq.